Birinci siniflərə şagird qəbuluna start verilib. Ötən gündən başlayan qəbul prosesi məktəbəqəbul.edu.az elektron portalı vasitəsilə aparılır. Mayın 15 saat 11:00-dan isə Azərbaycan bölməsi üzrə sorğuların yerləşdirilməsi, yəni məktəb seçimi həyata keçiriləcək. İkinci istiqamət övladlarının digər dildə tədris almasını istəyən valideynlər üçün dəyər və bunlar artıq şəxsi kabinetlərindən müsahibələrə qeydiyyat edə biləcəklər 15 may tarixinə etibarən. Bu isə 31 may tarixinə qədər davam edəcək. Üçüncü istiqamətdə isə Bakı Avropa Liseyi, Bülbül adlı orta ixtisas musiqi məktəbi və Respublika İncəsənət Gimnaziyasının Azərbaycan bölmələri üzrə müsabiqələrə qeydiyyat başlayır. Qeydiyyatdan keçərkən hər iki valideynin və uşağın şəxsiyyət vəsiqəsinin əsli və surəti, tibbi arayış, 2 ədəd 3-4 fotoşəkil və şəxsi kabinetdən çap olunmuş ərizə təqdim olunmalıdır. Mayın 15-dən isə tədris digər dillərdə aparılan birinci siniflərə qəbulla bağlı uşaqların həmin dil üzrə şifahi nitq bacarıqlarının yoxlanılması məqsədilə təşkil olunan müsahibə yazılmaq üçün qeydiyyat aparılacaq. Proses 31 mayda yekunlaşacaq. 20 iyun tarixindən etibarən isə müsahibələrdən qeydiyyatdan keçən, müsahibələrdən uğurla keçən uşaqların məktəb seçimi başlayacaq. Birinci istiqamət müsahibədən uğurla keçən uşaqların prioritetlər üzrə seçimi olacaq. İkinci istiqamət prioritet tətbiq olunmayan təhsil məsələlərində sorğu yerləşdirmək sentyabrın 14-ünə qədər davam edəcək. Üçüncü istiqamət isə lisey və gimnaziyalarda qəbul olmaq istəyən uşaqların prioritetlər üzrə seçimi, prioritet üzrə üstünlüyü olmayanlar üçün isə deməli müsabiqələrə qeydiyyat başlayacaq. Birinci sinifə qəbulla bağlı elektron qeydiyyat sentyabrın 14-ündə bitəcək. Nilufər Səlim, Orxan Ağazadə, Telesəhər.